Bedi edebiyatta tipiklik. Tipiklik mürekkep estetik kategoriyadır. Ferdileştirme ile ümumileştirmenin zemidir. İncesenette estetikliğin, ideya bedii derinliğin talebi, Berinski'ye göre ideyaya yol açmağın vacib şartıdır. Ümumileştirme ise Çernişevski'ye göre hayata tipik olanı, hayatta hamı için maraqlı görünəni seçmek, onu realist romantik mövqeydən əks etdirməkdir. Bütün dövrlərdə sənətkar sənətkardır. Onda həyatın mürəkkəb proseslərini, bənzərsiz hadisə və əhvalatlarını duymaq, qavramaq və mənalandıra bilmək bacarığı qüvvətlidir. O dünyaya olan baxışlarını düşüncəsinə hopan faktlardan alır. Çox canlı idrak və qavrama bacarığına malik olan adam, yəni sənətkar təbiəti onu əhatə edən varlığın ilk dəfə təqdim etdiyi hər hansı bir müəyyən faktdan çox qüvvətli bir surətdə təsirlənir. Ona məftun olur. Həmin faktı izah edə biləcək nəzəri mülahizələr hələ onda yoxdur. Amma o acgöz bir maraqla həmin faktı gözdən keçirib öyrənir. Onu əvvəlcə vahid və yeganə bir təsəvvür kimi alıb, qəlbində gəzdirir, sonra ona həmin cinsdən olan başqa faktları və surətləri əlavə edir. Nəhayət sənətkarın keçmişdə görüb müşahidə etdiyi bu növ ayrı-ayrı hadisələrin hamısının bütün başlıca və əsas xüsusiyyətlərini özünə ifadə edən bir tip yaradır. Dobrolyubov. İncəsənətdə ciddi qanuna uyğunluq, tipiklik, yazısının dünya görüşü və təcrübəsi, həyat və cəmiyyət hadisələrinə münasibəti, sədiyəvini görmək, duymaq, mənalandıra bilmək bacarığı ilə əlaqədardır. Buna görə Yevgeni Onegin və Leyli Məcnunda Puşkinlə Füzuli görünür. Onların mövqeyi, rəğbət və nifrətləri duyulur. Sujet xətlərinin inkişafında sənətkarlar müəyyən bir surətə, müəyyən bir hadisə və əhvalata pis və ya yaxşı demirlər, qiymət vermirlər. Poetik fikir, düşüncə və ideya bədii inkişafdan hasil olur. Böyük tarix və ictimai əhəmiyyəti olan bu əsərlərdə şairlərin bütün həyatları, bütün qəlbləri, bütün məhəbbətləri, onların hissləri, fikirləri, ideyaları cəmləşir. Bu, ona görə belədir ki, sənətkarlar təkcə məzmunu, məzmunun aktuallığını sərbət duymamış, onu real həyatı istiqamətdən mənalandırmamış, həm də Leyli və Məcnun Füzuli dövrünün Yevgeni Onegin isə Puşkin mühitinin səciyyəvi tipik hadisələri idi. Müfəttişdə əhvalatlara meyil və münasibətlərdə mən çirkindir, iğrəncdir, yaramazdır deməmişəm, ancaq onu qeyd etmişəm ki, piyesdə doğrudan da münaqişə yoxdur. Münaqişəni adətən qəbul edildiyi kimi, yəni məhəbbət intriqası mənasında götürsək, onda doğrudan da piyesdə belə bir şey yoxdur. Lakin məncə, indiyədək bu ədəbi münaqişəyə istinad etmək əbəsdir. Ətrafımıza diqqətlə baxmaq lazımdır. Cəmiyyətdə artıq çoxdan bəri hər şey dəyişmişdir. Hamı xüsusi münaqişə axtarır. Ümumi münaqişəni isə görmək istəyir. Bədii əsər bütün varlığı ilə böyük, ümumi bir düyünə bağlanmalıdır. Münaqişə bir-iki adamı deyil, hamını əhatə etməli. Piyesi ideya təfəkkür idarə edir. Onsuz əsərdə vəhdət ola bilməz. Tipik hadisə və xarakter müəyyən dövrün, müəyyən sosial bir mühitin təzahürüdür. Səciyyəvi tipik cizgi və əlamətlər həyatda insan qruplarının əməl və düşüncələrindən, müəyyən hadisələrdən toplanır və ümumiləşdirilir. Belə bədii ümumiləşdirmələrdə həyat özünün bütün çılpaqlığı ilə, İnsanı dəhşətə gətirən eybəcərliyi öz gözəlliyinin bütün dəbdəbəsi ilə mühakiməyə çəkilir. Tipiklik incəsənətin ciddi ideya estetiklə bağlı problemdir. Burada şərt orijinallıqdır. Tipik əhvalatların tipik şəraitdə ümumiləşdirilməsidir. Sənətkarın dünya görüşü, yaradıcı fəhmi və ideya mövqeyidir. Həyati mövqe və meyillərin, sosial əlaqə və münasibətlərin, ailə və məişət hadisələrinin təsviridir.
Tipik vəziyyətlərdə hadisələrin təbii axarında tipik xarakterlərin, tipik lövhə, mənzərə və detalların yaradılmasındakı həqiqiliyin tələbidir. Dədə Qorqudda Şöklü Məlik 600 kafirlə Salur Qazanın evini yağmalayır. Salur Qazanın anasını, arvadını və oğlunu əsir aparır. İnamı, dözümü, dəyanət və düşüncəsinin genişliyi ilə fərqlənən Burla Xatın gərgin psixoloji vəziyyətə düşür. Namus və övlad məhəbbəti arasında qalır. O, ölümü şərəfsiz yaşamaqdan uca tutur. Oğlu Uruzun çəngərə çəkiləcəyini, onun ətindən qovurma bişiriləcəyini biləndə təmkinini saxlayır. 40 incəbelli qızdan seçilmir. Əzəmətli və vüqarlı görkəm alır. Dövrünü mübariz, ləyaqətli qadınları haqqında geniş təsəvvür oyadır. Yunancadan nümunəvi anlamına gələn tupos müasir anlayış deyildir. İfadənin nə zaman işlənməsindən asılı olmayaraq, ədəbi inkişafın bütün mərhələlərində şifahi və yazılı ədəbiyyatda dərin, ümumiləşdirmələr aparılmış, Şumer poemalarında, Bilqamış dastanında dövrün səcəvi əlamətlərini özündə cəmləşdirən güclü xarakterlər, tipik obrazlar yaradılmışdı. Tarixi şəxsiyyət Bilqamış dünyanın bu başından o başına dolaşmış, dənizlər atlamış, uca dağlar aşmış, Enkidu ilə düşmənləri haqlamış, torpaq uğrunda döyüşlərdə məğlubiyyətin nə olduğunu bilməmişdir. Çünki Bilqamış fəaliyyətdə, əlaqə və münasibətdə müdrikliyə yetişmiş, dünyanı dərk eləmiş insandır. Yaradan çoxu tanrıdır, ancaq heç kim ona tay olmaz. Onun görkəminə bax. Urukun divarını odur ucaldan belə. Çığınlıqda qüvvədə oxşayır qızmır şikərə. Döyüşdə silahının yox tayı bərabəri. Təbil səslənən kimi oyanır igidləri. Sıçrayır yatağından Urukun ərənləri. Bilqamış dastanında Şamxat, Ninsun, İştar, Siduri, Utapişti, Eyan, Elil və Humbaba fərqli müxtəlif həyat amalı, bol, ümumi və fərdi cizgili obrazdır. Onların hər biri müəyyən bir qrupun, müəyyən bir proses və əhvalatın, müəyyən istəkli tanrıların, bəzisi xeyrin, digərləri isə şərin, çılpaq ehtirasların, daşıyıcılarının, aparıcı əlamət və xarakter cəhətlərini özlərində cəmləşdirir. İncəsənətdə tipik şərait, tipik vəziyyətlər, konkret bir dövrün xarakterik cəhətləri, gerçəkliyin qanuna uyğunluqları ilə vəhdətdə ümumiləşdirilir. Obraz zəruri həyatı, bədii tələbin mənəvi fikri ehtiyac kimi təzahür edir. Belə müxtəlif coğrafi koordinatlarda, müxtəlif zamanlarda və konkret tarixi kəsimlərdə yaradılan xarakterlər, milli bəşəri fikir və düşüncələrlə, həyatı istək və arzularla zəngin olurlar. Fərdləşdirmənin, ümumiləşdirmə və tipikləşdirmənin istiqamətləri, tələb və estetik prinsipləri həmişə zənginləşir, təzə çalarlar alır. Bir də ədəbi istiqamət və cərəyanların özünə məxsusluğu tipikləşdirməyə, onun üsul və vasitələrinə həmişə təsir göstərmişdir. Buna görə də klassizm mədəniyyəti sentimentalizm, simbolizm, naturalizm, romantizm və realizm incəsənətdən bunlar da bir-birindən ciddi sürətdə fərqlənmişlər. Klassizmdə sənətkarlar çoxcəhətli obrazları yaratmamış, onun xarakterinin, əməl və düşüncəsinin ancaq bir cəhətini, bir təzahürünü ümumiləşdirmişlər. Sentimentalistlər hissi emosionallığı, duyğu və ürək aləminin təsvirini əsas almışlar. Simbolistlər üstünlüyü sətiraltı mənalara, simvollarla düşünməyə verirdilər. Naturalistlər dərin bədii ümumiləşdirmələr aparmır, həyatı çılpaq natural ifadə edirdilər. Realistlər isə obrazı hər tərəfli xarakterinin tamlığı, daxili ziddiyyət və mürəkkəbliyi ilə ümumiləşdirir. Avropa və Rus ədəbiyyatı klassiklərinin görüşündə tipiklik orijinallıqdır. Yaradıcılığın ən əlamətləri xüsusiyyətlərindəndir. Müəllifin öz əsərinə vurduğu möhür fərdi üslubdur.
səcəvi hadisələrin, arzu və əməl, mənəvi psixoloji həyəcanların obrazlarda ifadəsidir. Belinski deyirdi, yaradılıqda tip nədir? İnsandır, adamlardır, şəxsiyyətdir, şəxsiyyətlərdir. Yəni insanın elə təsvir edilməsidir ki, o öz varlığında eyni bir ideyanı ifadə edən bir çox, tam bir dəstə adamları təcəssüm etdirsin. Fikrimizi misalla izah edək. Otello kimdir? Ruhca böyük olan, lakin ehtirasları təhsilin qüdrəti ilə buxovlanmış və buna görə də arvadının sədaqətinə şübhə edən kimi onu boğmuş, qısqanc bir kişidir. Otellolar tipdir. Belə qısqancıqlar Pütöv qəbiləsinin, tam bir dəstəsinin, Pütöv bir fəsiləsinin nümayəndəsidir. Otello həmişə olmuş və başqa formalarda meydana çoxalsalar da indi də ola bilərlər. İndiki otellolar arvatlarını, məşuqələrini boğmazlar. Bundan daha tez özlərini boğurlar. Tipizm yaradılığın əsas qanunlarından biridir və onsuz yaradılıq yoxdur. Sənətkar yaradıcı müşahidə aparır, həyat və cəmiyyət hadisələrini inkişafda öyrənir. Tipik hadisələri keçici, təsadüfi əhvalatlardan ayırır. Onların mənasını açıb, xalqın istək və marağı səviyyəsinə qaldırır. Onun təsvirində zamanın, ictimai siyasi mühitin əlamətləri görünür. İnkişafın müəyyən mərhələsi, insan xarakter psixologiyasının özünə məxsusluğu haqqında təsəvvür oyadır. Cəmi Məhəmməd Qulzadənin Dənəbaş kəndinin əhvalatlarında və onun digər xırda epik əsərlərində müşahidə çox cəhətlidir. Fərdi cəhətlər, fərdi nitq, özünü və mühiti ifadə, hərəkətlər, münasibətlər, meyillər, davranışlar, ayrı-ayrı cizgilər sanki naturadan götürülmüşdür. Götürülən, seçilən əlamətləri isə yazı prosesində dinamikləşmiş, tipik axara salınmışdır. Elə bir Cəlil Məhəmməd Qulzadə obrazlarla oturub durmuş, üns tutmuş, təhkiyəni onların əməllərinə baxa-baxa, prosesləri görə-görə aparmışdır. Piyesələrini, epik əsərlərinin çox böyük qismini yazana qədər Mirzə İbrahimov dünyanın bir çox ölkəsini gəzmiş, müşahidələr aparmışdır. Müharibə illərində Güney Azərbaycanda baş verən Milli Azadlıq Hərəkatının müəyyən mənada fəal iştirakçısı olmuşdur. Bu yazısı da həm güclü müşahidə aparmaq, həm real təsiratları yaddaşa götürmək, obrazların həllici cizgilərini, fikir və düşüncə müəyyənləşdirə bilmək istedadı var idi. Fərdi yazı laboratoriyasında bunlar, yaddaşa hopan müşahidə və təsiratlar dərin həyatı məna almış, hadisəni tamamlamış, fərdiləşmə, ümumiləşdirmə, tipikləşdirmə əsərlərin məzmun strukturunu şərtləndirmişdir. Təsviri incəsənətin növlərində heykəltaraşlıq, rəngkarlıq, qrafika, dekorativ tətbiqi və teatr dekorasiyasında gerçəkliyə dünyanın rəng və plastik zənginliyinə müxtəlif istiqamətdən yanaşılır. Burada varlığın təkcə zahiri bənzərliyi verilmir, həm də onun məzmunu, fərdi və mənəvi aləmi açılır. Təbiətin gözəlliyi, münasibət davranışın müxtəlifliyi göstərilir. Jest, hərəkət və münasibətləri üzün ifadə və cizgilərini seçir, onları ümumiləşdirir. Rəsm əsərlərində insan müxtəlif vəziyyətlərdə görünür. Onun mənəviyyat və düşüncəsi haqqında fikir oyadır. Heykəltaraşlıqda, rəngkarlıqda və qrafikada həyatın xarakter cəhətlərini təcəssüm olunur. Varlıq özünə məxsusluğunu, görkəmini saxlayır. Dekorativ tədbiqi sənət həyatı dünyanın müxtəlifliyini təsvir etmir. İnsanların yaşaması, hərəkət etməsi, fəaliyyət göstərməsi üçün tipik mühit yaradır. Bəstəkar dünyanı, insan həyatını, insan arzu, düşüncə və münasibətlərinin əsas cəhətlərini dərindən ifadə edir. Faktı ümumiləşmiş halda mənalandırır. Bəstəkarın əsərində zaman, dövrün pafosu duyulur. Sənətkar ümumiləşdirmə ilə həyat hadisələrini bütöv əlaqə və vəhdətdə, ziddiyyət və mübarizədə, tipik vəziyyətdə alır və insan həyatının düşündürücü lövhə və mənzərəsini yaradır.
bilə-bilə Dobrolyubova görə faktı gözdən keçirib öyrənir və onu qəlbində cəzdirir. Sonra ona həmin cinsdən olan başqa faktları, sürətləri əlavə edir və nəhayət sənətkarın keçmişdə görüb müşahidə etdiyi bu növ ayrı-ayrı hadisələrin hamısını bütün başlıca əsas xüsusiyyətlərini özündə ifadə edən bir tip yaradır. Əsərdə hadisə və əhvalatlar mücərrətləşdirilmir, konkret ifadə olunur, insanın hiss duyğusuna toxundurulur, onun mənəviyyat və düşüncəsindən keçirib qiymətləndirilir, kamil obraz özündə fərdiliyi, ümumiliyi cəmləşdirir. Müxtəlif dövrlərin Oblomovlarını tipik cəhət, atalet, süstlük, tənbəllik, xəstləri isə sərvət və var-dövlət toplama hərisliyi birləşdirir. Ümumiləşdirmə əsəri bütöv, məzmun və forma vəhdətində əhatə edir. Rənglər, boyalar, lövhə və mənzərələr, təsvir və ifadə vasitələri ümumiləşir. Tipik obraz tipik şəraitə düşür. Qayə müasirliklə aşılanır. Ümumiləşən surət, hadisə və əhvalat, bədii fikri mahiyyət, sonralar da bədii tarixi idraçı tərbiyəvi əhəmiyyətini saxlayır, nəsillərə təsir göstərir. Onlarda yaşamaq, dövrə yeni münasibət bəsləmək duyğusu oyadır. Buna görə də ümumiləşdirmənin genişliyi, hər tərəfliliyi, səciyyəvi həyat hadisələrinin təsviri, obrazın estetikliyi, Dobrolyubovun estetikasında incəsənətin məna məzmunundan ayrılmış. Oblomov romanında yumşaq ürəkli və tənbəl Oblomovun əhvalatı o qədər də əhəmiyyətli hadisə deyil, lakin bu əhvalatda Rus həyatı əks edilmişdir. Qarşımızda amansız bir sərtlik və düzgünlüklə işlənib cilalanmış real və müasir Rus tipi canlanır. Oblomovun tipində isə bütün bu Oblomovçuluqda bir qüvvətli bir istedad tərəfindən sadəcə müvəffəqiyyətlə yaradılmış bir şeydə daha böyük məna görürük. Bu əsərdə biz Rus həyatını görürük, dövrün, zamanın nəbzini duyuruq. Real təsvir gerçəkliyin tipikləşməsini ideya naminə aparır. Ancaq mənalı hadisələri seçmək, ümumiləşdirmək, xalqın arzularının səciyyəsində dayana bilən obrazlar yaratmaq asan problem deyildir. Bu həm yazısın dünya görüşünün gençliyindən, təcrübə və istedadından, həm də onun duyumundan, həyata münasibətindən, dövrün vacib sosial məsələlərini necə mənalandıra bilməsindən asılıdır. Hadisə və əhvalatı ayrı-ayrı surəti təsvir edəndə, həyatın bir parçasını göstərəndə sənətkar tarix şəraiti, ictimai-siyasi mühiti nəzərə alır. Təşəbbüsü, meyil və münasibəti tipikləşdirir. Musabayevun Neft və Milyonlar Səltənətində romanı qələmə alınanda Bakıda ictimai-siyasi mühit dəyişmiş, mənəviyyatlarda, məişət və yaşayışlarda yeni yön meyillər yaranmış, pulun yeri önəmliliyi müəyyənləşmişdir. Varlanmaq həvəsi güclü ehtirasa çevrilmişdir. Bu ehtiras həyatın hər sahəsinə təsir göstərmiş, ixtilaflar, dramatik konfliktlər yaratmışdır. Təsadüfən varlanan böyük bir milyonçu kimi tanınan Cəlil ağa belə güclü təsirdən kənarda qala bilmir. Əyləncələr onun təmiz duyğularını öldürür, ailəsini ağır mərhumiyyətlərə aparır. Çünki Cəlil ağa romanın həyatdan gəlmiş, mühitin təsiri və formalaşmış bədii tip səviyyəsinə qaldırılmışdır. Lirik əsərlərdə çox zaman təbiət, təbiətin romantik müxtəlifliyi, dünya və dünyanın gözəlliyi təsvir olunmuşdur. Onlarla sənətkarın yazılığında peyzaj lirikası xüsusi yer tutur. Bu, ona görə belədir ki, yazıçılar varlığı, ümumi istəyə, xalqın arzusuna, özlərinin fərdi üsluplarına, fərdi dünya görüşlərinə uyğun qavrayır. Vaqif qoşmalarla Süleyman İstəm, Əhməd Cəlil, Xəlil Rza, Ulu Türk sujetli lirika ilə düşünmüş, Quinçi, Şişkin həmişə peyzaj çəkmiş, Repin, Serov həm tablo, həm də portret çəkmişdir. Bədii əsərdə gülüşün, ifadə və təsvir vasitələrinin müxtəlif formalarından istifadə olunur. Xüsusən epik və dramatik əsərlərdə gerçəklik geniş göstərilir. Yazıcı varlığa bir ehtirasa maraq ilə yanaşı, heç kimə,
hesneye itiraz etmiş. İnkişafı insanın dövre ve zamana uygun tezeden kurulmasını, hadiselerin karakter ve istikametini gösterir. Yeni yaranan, zahiren zayıf görünen, ancak hayatın seteniş ve muhtelifliğini yaşayan, inkişafın istikamet verici meyilleri, fikri ve münasebette cemleştiren güvvelerin tesviri kabardılır. Ölüme giden, dayaklarını itiren, kesmişi ile öğünen insanlar ümmüleştirilir. Tehte obraz yok, ehvalat ve münasebette tarihi şeraite uygun seciyelendirilir.